Salam əziz tamaşaçılar, sizinlə mən Fərman. Azərbaycanımızın bütün rayonlarından, gözəl məkanlarından biri İsmaili rayonunun Baskal kəndində biz üz tuturuq. Əlbəttə ki, bu ad çox mənə maraqlı gəldi, bu ad nə ilə bağlıdır? Bu haqda az sonra Baskal sakinlərindən öyrənəcəyik. Bakıdan 160 km məsafədə yerləşən İsmaili kənd rayonunun Baskal kəndində 240 hektar ərazisi olan bu qəsəbənin 50 hektar ərazisini bizim hazırda olduğumuz Baskal Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisi təşkil edir və qoruqda 12 avqust tarixində ölkə başçımız oldu və aparılan icra ediləcək bərpa quruculuq işləri ilə yaxından tanış oldu. Biz də gedək İsmaili rayonun Baskal kəndindən qoruqla yaxından tanış olaq. Qədim Baskal qəsəbəsinin sakinləri ipəkçiliklə, ən çox da kəlağayı sənəti ilə məşğul olublar. Qeyd edək ki, bu qəsəbədə 1480 nəfər qeydiyyatdadır və 1480 nəfərin 600 nəfəri məhz bu qoruğun ərazisində yaşayır. Baskal qəsəbəsi Azərbaycan tarixi mədəniyyətində xüsusi əhəmiyyət kəsb edir. Novruz bayramınız mübarək olsun, mübarək olsun, mübarək olsun. Novruz bayramınız mübarək olsun, mübarək olsun, mübarək olsun. Əziz bayramınız mübarək olsun. Səməni düzülüb indi yana, xoş ətir yayılır bu şirin cana. Tamaşaçılar, əziz xalq TV izləyicilər, əlbəttə ki, biz gəldik, istədiyimiz məkana çatdıq. Biz burada gözəl bir çay evi görürük. Əlbəttə ki, burada sakinlər dincəlir. Bu gün bayram, ərfəsi axırıncı çərşənbədir. Biz sakinlərdən onların fikirlərini bilmək istərdik. Baxaq, görək nə deyəcəklər. Salam əleyküm. Bayramınız mübarək olsun, neçə böləklərə çıxasınız. Bir qısaca istəyirdim sizin fikirlərinizi bilək ki, bu bayram ərfəsində xalqımıza, vətənimizə nə arzulayırsınız, gənclərə nə arzulayırsınız? Allah xalqımızın bayramını mübarək eləsin. Şəhidlərimizə Allah rəhmət eləsin, qazlarımıza can sağlığı. Allah uzun ömür, can sağlığı versin, sizlərə də ki, bizi yada salırsınız. Allah köməyiniz olsun. Çox sağ olun. Siz özünüzü təqdim edin, zəhmət olmasa. Oğlum qazıdır, Abbasov Ehtiqat, Sabir oğlu. Siz də Baskallısınız. Bəli. Çox sağ olun. Siz nə deyə bilərsiniz, özünüzü təqdim edin, zəhmət olmasa. Avruq Kazım Fərid oğlu, Baskal sakini. Əvvələ xoş gəlmişsiniz. Bayramınızla mübarək olsun. Bütün elin bayramınızı ilə bir yerdə mübarək olsun. Allah şəhidlərinizə rəhmət edirəm. Qazilərimizə can sağlığı versin. Xalqımıza əmin-amanlıq olsun. Sülh olsun. Çox sağ olun. İsti gözəl sözlərinizə görə. Salam əleyküm. Salam əleyküm. Özünüzü təqdim edin zəhmət. Zaur Baskal sakini. Xalqımı bayram münasibəti ilə təbrik edirəm. Allah dövlətimizi, millətimizi qorusun inşallah. Bu axırıncı çərşənbə necə keçirmək istəyirsiniz? Valla bizdə həmişə burada tonqallar qalanır çərşənbələrdə, maşəllər yanır. İndi Allah... Ənənə olaraq necə keçirirlər ümumiyyətlə? Hər rayonun öz ənənəsi var, öz necə deyim, bağlı var kəndlərinə, rayonlarına. Necə keçirirsiniz burada? Biz valla uşaqlıqdan elə ancaq tonqallar qalamışıq, maşəllər qalamışıq. Belə yaxşı... Belə. İndi... Bu Baskal kəndinə, gözəl bir məkana xarici turistlərin axımı çoxdur mu? Bəli, mən istəyərəm ki, elə bura xarici turistlər çox gəlsin. O bizim fəxrimizdir. Bura nə qədər millət gəlsə, dünya birliyi olar, mehribançılıq olar, dünyamızda sülh olar inşallah. Qoy elə Baskalı da tanısınlar, Baskal gözəl yerdir. Lahicdir, Baskaldır. Bu İsmaili rayonunda çox görməli yerlər çoxdur. Çox sağ olun, təşəkkür edirəm.
Əziz tamaşaçılar, əlbəttə ki, bu çay evi çox mənim xoşuma gəldi. Ən çox maraqlı mənə gəldi ki, çox qəribə bir çayla içməli. Səmənə havası deyilən brend olaraq yeməklərimi varmış, şirniyyətləri var. Gəlin, qardaşımızdan bir ətraflı məlumat alaq, necə hazırlanır bu gözəl bir... Özünüz təqdim edin, zəhmət olmasa. Hüseynov Rəşid Azımoğlu, Bosqa kənd sakini. Biz ki, xoş gəlmişsiniz Bosqa kəndinə. Bayramımız mübarək olsun. Allah edəmizə, obamıza həmişə bayram qismət eləsin. Çox sağ olun. Əminəmanlıq olsun. Rəşid bəy, sizin bu çay evinizdə çox gözəl bir gözə çarpan bir şirniyyat gördüm. Yəni, eşitdiyimə görə bu səmənə halvasıdır. Bunun necə hazırlayırlar? Bəlkə siz bilərsiniz. Bu səmənə halvası... Yəqin qədim zamanlardan belə hazırlanır. Bəli, qədim zamanlardan hazırlanır. Bu... buğdadan hazırlanan bir məhsuldur. Ədava qatılda, qoz ləpəsi. O piş... Qatışdırılır. Qatışdırılır. Suda səmanı pişirirlər, halvanı. Onun üstündə ədava vurarlar. Neçə gün bu, ümumiyyətlə, bunun hazırlanması neçə saat, neçə gün olur? O, bir üç gün, dört gün olsan qala bilir də. Siz nə deyə bilərsiniz? Bir, cavanlara, xalqımıza, vətən oğullarına, bu Novruz bayramında, axır çərşənbədə nə arzulayarsınız vətənimizə? Vətənimizə əmnamanlıq arz edirəm. Şəhidlərimizə Allah rəhmət eləsin. Qalanlarına da Allah can sağlığı versin. Çox sağ olun, təşəkkür edirəm. Əziz tamaşaçılar, onu da vurgulayım ki, bu səməni halvası sırf Basqalda yaşayan insanlar bunun hazırlamasını bilirlər, Basqala aiddir. Yəni, çox gözəldir, qozla hazırlanmış, ədviyyatlar vurulmuş, səmənidən hazırlanmış bir şirniyyatdır. Əziz tamaşaçılar, biz indi hər halda kəndin içindəyik. Əlbəttə ki, bunların göz oxşayan küçələri var. İsmaili rayonunun həm Lahıç kəndi, həm Basqal kəndi bir-birinə oxşardır. Bu bulaq, Dambulu bulaq adlanır, Dəmirçi bazarın sakinləri tərəfindən tikilibdir və istifadəyə verilibdir. Gəlin, əziz tamaşaçılar, biz də bu bulaqdan su içək. Görək, necə bir bulaqdır, sərindir mi? Bu, əlbəttə ki, yay-qış buradan su gəlir, gecə-gündüz, buz kimi. Çox təbii dağlardan gələn bir sudur. Əziz tamaşaçılar, əlbəttə ki, Basqalın küçələri çox qəribədir. Qəribə olaraq, bu Basqalın küçələrində çox bir maraqlı bir səhnə görürəm. Alma, Basqal alması, yaylıq alma. Salam əleyküm. Özünüz təqdim edin, zəhmət olmasa. Müzey bir eşyat. Siz Basqal sakinisiniz. Bəli, bəli. Siz nə satırsınız belə? Çox maraqlı... Alma, turşi, qoz. Bu, yəqin ki, həyətdəndir. Bəli, bəli, Qızıl Əhmədidir. Əziz tamaşaçılar, Qızıl Əhmədi alma ancaq Basqal kəndində yetişir. Bunların tamı tam başqadır. Burada mən görürəm... Basqalda hər kəndin özünə məxsus adları var. Bunda burada bu lavaşlarına adlanır, yəni turşu. Bunların yəqin ki, şirini də olur, turşusu da olur, elə mi? Siz nə deyə bilərsiniz bu Azərbaycan xalqına, bu çərşənbədə, Novruz bayramını, xalqımıza nə arzulayardınız? Çərşənbələr çox mübarək, neçə belə illərə çıxar. Can sağlığı, uzun ömür. Çox sağ olun, sizinlə bayramınız mübarək olsun, neçə belə illərə çıxası. Təşəkkür edirəm, çox sağ olun. Əziz tamaşaçılar, biz yaxınlaşırıq istədiyimiz məkana, yəni bazar meydanına. Hətta bu kənddə hər küçədə işarə göstərici var ki, hansı tərəfə getmək olar. Əziz tamaşaçılar, əlbəttə ki, hər küçədən keçəndə çox maraqlı səhnələrlə qarşılaşırsan. Həbəttə, bu küçənin də səhnəsi, yəni məni çox cəlb edici, ləziz yeməkxana cəlb etdi məni. İstərdim ki, bu sakinlərdən içəri keçəyim, baxan görək, nə yeməkləri hazırlayırlar? Ümumiyyətlə, bura kafedir mi, ev yeməkləri mi hazırlayırlar? İçəridə görək nələr var? Salam əleyküm. Bayramınız mübarək olsun. Neçə belə illərə çıxasınız? Özünüz təqdim edin, zəhmət olmasa. Mən Abdullayev Əzamin, Ağamradoğlu.
Çok güzel. Bizim bu küçüğün keçende bura çok bize maraqlı oldu ki, ləziz yemeyle. Yani siz burada qonaqlar mı bura gəlir, yemeyle, nə yemeyleri hazırlayırsınız? Çok burada... qoxusu uzaqdan vurur yemeylerin yani. Milli yemeylerimiz var. Pipit dolmasıdır hazırlanır, buğlamadır, kənd çorbasıdır hazırlanır, təmiz kərəyağına pişirilən yemeylerdir. Yani her rayonun özüne bir brand olarak yemekleri var. Ben de başa düşürüm ki, bu Baskal'ın da özüne məxsus bu brand yemekleri var ki, heç bir rayonda hazırlanmır. Ancak Baskal kəndində, İsmail rayonu Baskal kəndində bu yemekden istifadə edilir. O hansı yemekdir ki? En esas bu yemekler pip dolmasından hazırlanan yemeklerdir. Sonra qədimi yemekler var. Onlardan demeli... Həl maşıdır, sonra başqa yemək, məsələn, halvalar var, Baskal halvasıdır. Bunlar sırf bizə məxsus olan yeməklərdir, halvalardır. Və mən burada çoxlu varenlələr görürüm, mürəbbələr görürəm. Yəni bu ev şəraitində hazırlanır. Bunlar hamısı ev şəraitində, ocaqda bişirilmiş varinalardır bunlar. Yəni ümumiyyətlə sizə xarici qonaqlar tez-tez gəlir Baskala? Bizə xarici hər yəni dünyanın bütün ölkələrindən xarici qonaqlar gəlir, hamısı da razı gedirlər burdan. Ən çox hansı yeməklərimizi bəyənirlər? Azərbaycan Baskalın brend yeməkləri. Ən çox elə bu pip dolmasını bəyənirlər, xoşlayırlar onlar, çox yaxşı. Razı gedirlər. Çox sağ olun. Bu bayramla əlaqədar çərşənbə Novruz bayramı xalqımıza nə arzulayardınız? Mən bayramla əlaqədar deməli qayğıya ehtiyacı olan və əlilliyi olan qurum var. Mən oranın deməli sədr müavinəyəm İsmailli üzrə. Bu yaxınlarda 8 martla əlaqədar 27 nəfər qadınların, şəhid qadınların təbrik elədik. İndi o qurumun adından biz bütün dünya Türk Birliği'nde olan bütün dünya Azerbaycanlıların bu Noruz Bayramı'na münasibetiyle təbrik edirik hamısını. Əziz tamaşaçılar, Baskal cəmaatı o kadar güler yüz qonaqpərvərdir ki, her məkana girdikcə belə bir çay süfrəsi açırlar, qarşılayırlar, sağ olsunlar. Buyurun. Zamin, qayğı ehtiyacı olan və əlilliyi olan şəxslərə birlik var, cəmiyyət. Bir yerdə sırf bizim iş prinsipimiz qazilər ki var, xəstə qazilərimiz var, onlara kömək edirik, həkimlərə göndəririk, lazım olanlara həkim gətirir üstlərinə, malicə elətdiririk. Sonra bu yaxınlarda 8 martına əlaqədar biz 27 şəhid analarla görüşdük İsmaili rayonunda, Aysu restoranında görüşdük, onları təbrik elədik 8 martına. Beynəlxalq Qadınlar Günü münasibəsində təbrik elədik. İndi də öz qurumumuzun adından biz Türk dünyasında yaşayan Azərbaycanlıların Noruz bayramını təbrik edirik. Çox sağ olun. Yəni qayğıya ehtiyacı olanlar sizə tez-tez müraciət edirlər. Bizə bəli, bu yaxınlarda mən iki nəfəri Bakıda xəstəxana var, göndərdim ora. Birin adı familiyası bilmirəm, Nuri adında qazidir, biri də anar adında bir qazidir. Onları göndərdi, bir 15 gün qaldılar orada, xəstəxanada müalicə aldılar, gəldilər. Çox razı qalırlar. Və müalicə alıb sağalandan sonra nə kimisə öz təşəkkürlərini bildirirlər, necə hisslər keçirdirlər? Onlar özləri mənə zəng elədilər. Mən də onlarla danışmışam ki, kimin ehtiyacı olsa, sizdən başqa da qazilər olarsa, xəbər edin bizə, gedək onlara kömək eləyək, yardım eləyək. Çox sağ olun, təşəkkür edirəm. Əziz tamaşaçılar, biz İsmail rayonunun sədri müavini Əzamin Abdullayevin fikirlərini öyrəndik və çox şad olduq. Salam əleyküm. Əleyküm əssalam. Özünüzü təqdim edin, zəhmət olmaz. Mən Cəfərov Talih Kazımoğlu, bir Baskallı kimi, bu torpaq çərşənbəsi günü mən də bütün xalqımızı bu bayram münasibəti ilə təbrik edirəm, əminamanlıq arzulayıram və xoş günlər arzulayıram. Ümumiyyətlə, bütün Türk dünyası, mən belə fikirləşirəm ki, bu Novruz bayramı bütün Türk dünyasının bayramıdır və o cümlədə bütün Türk dünyası bu xoş günlərin, xoş gün münasibəti ilə hamısı təbrik edirəm, xoş günlər arzulayıram bütün millətimə. Çox sağ ol, Talib bəy. Əziz tamaşaçılar, əlbəttə ki, hər rayonun, hər kəndin öz axundu var. Bunsuz olmaz, mənə elə gəlir. Öz təqdim edin, zəhmət olmasa. İlk növbədə xoş gəlmisiniz. Özüm Baskal qəsəbəsinin məscidin axundu Həsən Abdullayev Azadoğlu.
2018-ci ildən bu kətdə axın təyin olunmuşam tədəbir tərəfindən. Tam verib gəlib cəmatın istəyi ilə bu kətdə axıntıq edirəm. Sizə bu meçid neçənci ildən qurul? Məscidimiz bizim, əslində bizim kətdə iki məscid olub. Hal-hazırda fəaliyyət göstərən məscid. 1852-ci ildə tikilməyə başlayır. 4 il ərzində 20 nəfər böyük bir briqada ilə Hacı Bədər rəhmətli pulu ilə hazır olub, hazır gedib gəlib. Gələndən sonra bir çox xeyri işlər görüb və o ilə ürəyi soğumayıb, bir qız olub onun xatirinə bu Hacı Bədər məscidini tikdirir. 456-cı ildə Məhərrəm ayın 1-də cəmaatın istifadəsinə verilir bu məscid. Ancaq ondan köhnə məscidimiz var ki, o Pirkinarın yanındadır. O 1531-ci ildə tikilibdir. Ondan öncə orada qadıntılar zamanında, bəz öncə orada qadıntılar getdi. Ondan öncə həmən məscidin yerində 6-5 dəfə tikilir. Bu 6-cı tikilidir ki, həmən məscid indi 6-cı tikilidir. Bəli, onun yanındakı pir ağacı, pir ağacı deyirik, pir çınar deyirik. O da məsciddən 37 il sonra, yəni 1568-ci ildə əkilirdi ağacda. Olan yeganə, bəlkə dünyada deyərəm bəlkə də ki, yeganə ağaclardandır ki, onun daş kitabəsi mövcuddur. Yəni, pasportu var o ağacın. Bəli, onun pasportu yazırlar bilirsən, müəyyən vaxtlarda ki, təqribən verəndir. Bunun dəqiq tarixdir ki, daş kitabı aşkarlandı bu qadıncılar vaxtı və o ağacın növbəsində asılıbdır orada. Kəndin axundu olaraq cavanlar mı, əhali mi, sizə nə kimi müraciətlər edir? Hala cavanların eldirində bir söz var, kəndin axunu kəndin atası sayılır. Həqiqətdir bu, həqiqət belədir. Hər yöndən, istəyir dini baxımından, belə-belə dünyavi baxımdan çox müraciətlər olur. Bəli, biz də çalışırıq ki, onu öz gücümüz daxilində, öz gücümüz çatmayanda kimlərsə xahiş edirik. Yəni, bunlar həmçə istəyir dövlət tərəfindən olsun, istəyir qeyri-dövlət tərəfindən olsun. Yəni, çalışırıq ki, insanların dərdinə, sərinə, xeyrinə yarayar. Bunu da Allah bizi bunun üçün yaradır. Yəni, namaz qılın və yaxşı işlər görün. Biz də çalışırıq ki, inşallah siz nəyə nal olacaq, onu axirətdə görək inşallah. Azərbaycan xalqımıza nə arzulayırdınız bu Novruz bayramında, çərşənbədə? Mən də bu tədbirə qoşuluram. Öz axıntıqımdan, öz axsaqqalığımdan istifadə edirəm. Bütün cəmatımızı, qonaqlarımızı, Azərbaycan xalqın, bütün dünyada nə qədər Azərbaycan milləti və hamısını təbrik edirəm bu bayram münasibəti ilə. Bütün türkləri təbrik edirəm bu bayram münasibəti ilə. Bütün müsəlmanlar təbrik edirəm bu bayram münasibətinə. Çox sağ olun, təşəkkür edirəm müsahibə verdiyiniz kimi. Əziz tamaşaçılar, Allah heç bir evi, heç bir kəndi ağsaqqalsız etməsin. Əziz tamaşaçılar, Basqalda bulaq çoxdur. İndiki bulağın adı isə Qoşa bulaqdır. Çox qədim bir bulaqdır. Yəni, bura Qoşa bulaq olduğuna görə adın da Qoşa bulaq deyiblər. Əziz tamaşaçılar, biz indi Talib bəyin qonağıyıq, dəvət elədi. Əlbəttə ki, bu masanın üstündə bayaq dediyimiz kimi Basqalın brend şirniyyatı olan səməni halvasıdır. Bu Basqal halvasıdır. İsmail İranın Basqal kəndinə gələn insanlar, qonaq olan insanlar mütləq bu halvadan dadmağını tövsiyə edirəm. Basqalı bir adət anılar var ki, bu məni çox cəlb etdi. Yəni, konfet şirniyyatlardan xonça. Yəni, o vaxtlar hər Novruz olanda, bayramlarda insanlar belə bir xonça bəziyib konfetlərdən və asırmışlar. Talib bəy, sizə təşəkkürümüzü bildiririk ki, biz qonaqpərvərinizi, ümumiyyətlə Basqal cəmatı çox qonaqpərvərdir. Siz də o cümlə onlardan birisiniz. Təşəkkür edirəm sizə. Çox sağ olun. Çox xoş oldu sizi burada görməyə. Çox, necə deyərlər, nə vaxt gələ bizi qonağımız bu bayram münasibətinə bir daha sizlərə təbrik edirəm, xoş günlər arzulayıram. Ya, çox xoş oldu sizin burada olmağınız və evə gəlməyiniz. Biz qonaq kimi hər bir kəsə
evimiz, kapımız açıqdır. Ümumiyyətlə, bilmək ki, mənim, ümumiyyətlə, Baskalın qapısı, hər bir gələn qonaq üçün, xoş mənamlı qonaq üçün həmişə qapısı açıqdır. Çox sağ olun, təşəkkür edirəm. İstədiyimiz məkana gəlib çatdıq. Burada ticarət mərkəzi olan, bazar edilən ticarət mərkəzidir. Biz hal-hazırda şənliyi keçirən bir yerdəyik. Gördüyünüz kimi burada ənənələri ilə şəkər bura, uşaqlar ənənələ, yəni milli geyimlərdə öz əl işlərini nümayiş etdirirlər. Nowruz bayramı ilə bağlı. İndi biz istərdik ki, bir sorğu keçirək bu gözəl xanımlardan. Baxa görə bu gün fikirləri nədir və bu şən Nowruz bayramında Azərbaycanımıza nə arzulayırlar? Bizim yani bu şənlikdə iştirak edən bir xanım var. Onun fikirlərini bilmək istəyirəm. Salam əleyküm. Salam. Özünüzü təqdim edin, zəhmət olmasa. Rəfail Məmməd, Şəhid Rəfail Məmmədov adına Tağlabiyan kənd ümumi orta məktəbinin ibtidai sinif müəllimi Əsəd Ovaç Müxarə. Çox gözəl. Bir də bayramınız mübarək olsun. Neçə belələrə çıxdı. Siz biz deyirik ki, bu Azərbaycan xalqına nə deyəsə bu şən gündə çərşənbə Nowruz bayramını nə arzulayardınız xalqımıza? Mən bütün xalqımızı, dövlətimizi, elimizi, obamızı bu bayram münasibəti ilə təbrik edirəm. Birinci növbədə şəhidlərimizin qarşısında baş əyirəm. Onlara biz çox minnətdarıq. Yəni, onu sözlə ifadə eləmək olmaz. Onları biz, yəni, nə qədər də qiymətləndirsə, yenə də o qiyməti biz verə bilmərik. Çünki onlar çox böyük işlər gördülər. 30 ildən sonra, 28 ildən sonra bizim işğaldan torpaqlarımızı, işğal olunmuş torpaqlarımızı azad etdilər. Təkcə Azərbaycanda və yaxud da Ermənistan üzərində deyil, bütün dünyada bizim elə bir bu qələbəmiz bizi daha da yüksəltdi. Qazilərimiz, onlar da çox həddən artıq, onlar çox işlər gördülər. Onların həm anaları qarşısında, həm şəhidlərimizin, həm qazilərimizin anaları qarşısında baş əyirəm. Onlara çox minnətdarıq. Dövlətimizə, xalqımıza əmin amanlıq arzulayıram. Salam əleyküm. Salam. Özünüzü təqdim edin. Aysin Məmmədova. Aysin xanım, bugün Nowruz bayramıdır, çərşənbədir. Yəni siz nə arzulayardınız gənclərə, siz kimi cavanlara bu gündə? Özü milli geyimdə geyimisi çox yararsız. Çox sağ olun. Hamını təbrik edirəm çərşənbəmiz mübarək. Bu çərşənbə hamınıza uğur gətirsin. Çox sağ ol fikirlərinizdə. Siz nə deyə bilərsiniz? Mən də hər kəs təbrik edirəm çərşənbə münasibəti ilə. Bu çərşənbə hər kəsə ruzi bərəkət gətirsin. Mən Həsənli Zəhra. Mən hər kəsi çərşənbə münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. İnşallah süfrələriniz bol ruzili, bərəkətli olar. Hər kəsin çərşənbəsi mübarək. İlahi çərşənbədir, mübarək hər kəsin. Mən İsmailova Nərmin. Başqa məktəbindən gəlmişim. Nə deyə bilərsən bu gənclərə? Görüm çox həvəslə belə bayramı keçirmək, çərşənbəni gördün. Nə deyə bilərsən sən gənc qızlara, şeylərə? Yəni, xoşbəxtlik arzu edirəm. Hər bir xoşbəxt olsun. Və ölkəmizə də sülh əmin-amanlıq arzu edirəm. Hər kəsin bayramı mübarək olsun. Mən Fəridə Şəfzadə, Baskal Tamurça Məktəbinin şagirdiyəm. Mən hər kəsin bayramını təbrik edirəm. İnşallah yaz uğurlu gələr hər kəsə. Hər kəsi təbrik edirəm. Yeganə müəllimə, Baskal Qəsəbə Tamurça Məktəbinin direktoru. Xalqımıza əlbəttə ki, zəfər dolu günlər arzulayıram, həmişəki kimi. Necə ki, 4 il bundan əvvəl zəfərimizi əldə elədik, torpaqlarımızı azad elədik, işğaldan azad elədik və həmişə xalqımıza qələbə ruhlu bayramlar arzulayıram. Xoş arzulu, bol ruzu bərəkətli süfrələr arzulayıram. Allah xalqımıza heç vaxt acı yaşatmasın. Müharibə sözünü eşitməyək. Daim sülh dolu, sülh arzulu, analarımızın xoş üzlərini, xoş üzlər sifətlərini görək. Arzum bundan ibarət.
ibarətdir. Xalqımızın, bütün xalqımızın nümayəndələrinin, bütün Azərbaycanımızın bayramının bayramlarını təbrik edirəm. Qoy həmişə ömrümüzdə bahar olsun, həyatımız gül çiçəyə açsın, doğma Azərbaycanımız daha da çiçəklənsin, daha da qüdrətlənsin. Mən Rəsmiyə Nağıyeva, Paskal Qəsəbə Tam Orta Məktəbin direktor müavinim. Mən də çox şadam ki, bugün bayramı bu gözəl qəsəbəmizdə, Paskal qəsəbəsində qeyd edirik. Əvvəlcədən hər birinizi zəfər müjdəli bayram münasibəti ilə təbrik edirəm. Artıq bizim alınmayan torpaqlarımız da Ali Baş Komandanımızın gözəl siyasəti nəticəsində alınmışdır. İnşallah ki, gələn ili bayramları həmin torpaqlarda qeyd etmək arzusu ilə. Adı Gözəlov Qəhrəman. Çox gözəl. Siz bu bayram günündə nə arzulayarsınız? Bayram günündə ancaq xalqımız üçün sevinç, fərəh və əmin-amanlıq arzulayıram. Neçə belə bayramlara çıxsınlar. Allah hamısının canı sağ eləsin, ömrünüz ölsün və bu qara buludları düşmənlərin üzümüzdən uzaq eləsin. Məlim, burada mən çox əl işləri görürəm. Bu sizin əl işlərinizdir? Bəli, bizim əl işlərimizdir, bəli. Burada dahilərimizin şəkilləri var. Onların üstündə işləmişəm və mənim ələlxüsus bu dahilərin şəklini mənim öz evimdə, şəxsi evimdə onlardan daha çoxlu nümunələr var və onları ancaq satmaq məqsədi ilə yox, ancaq belə yəni ki, əbədiləşdirmək istəyirəm ki, bizlər belə sənətkarlar var. Hər vaxtınız xeyir olsun, bayramımız mübarək olsun. Bütün çox sağ olun. Bütün ümumiyyətlə Azərbaycanın bayramını təbrik edirəm. Yaxşı belə günlərə çıxaq. Mən müəllimdən çox dərs almışam. Allah onun canını sağ eləsin. Ümumiyyətlə, sizin burada əl işiniz var mı? Var mı? Vardır. Bunlar hamısı. Bunlardır, o zürafələrdir, fildir. Zəhmət olun istəyirəm. Bu fil olaraq, əziz tamaşaçılar, çox əl işi, çox incədir, çətindir. Həqiqətən də fil simvol bərəkət deməkdir, mənə gəlir. Və bu fili, zəhmət olmasa deyin, görün, neçəyə düzətmişsiniz? Onun varsa bir 20 gün üstündə işləmişik də, elə az-az işləmişik. Cənab Prezidentimizin yaratdığı bu şəraitinə əmba görsünüz, xalq burada bəlkə son 10 ildə olmamışdır. Ən gözəl günlərdən biridir ki, xalqımız bir yerə yığışmışıq. Bütün kətlər bir yerdədir öz neymətləri ilə. Ona görə bugün hər birinə uğur arzu edirəm bu cəmatımıza, xalqımıza, elimizə, obamıza. Can sağlığı arzu edirəm, həmişə üzlər gülsün. Necə ki, müharibədən sonra ağlayanlarımız da var, gülənlərimiz də var, amma istəyərdim ki, xalqımız həmişə gülsün. Cənab Prezident başda olmaqla dövlətimizə var eləsin, Allah hamını xoşbəxt eləsin. Bu bayram günüdür əlbəttə ki, bayram günündə ən gözəl, belə deyək də, hamısına xoşbəxtlik, səadət, can sağlığı və bir də hər il belə bu şəkildə biz qələbə ilə gözəl novrumuzu qeyd eləyək. Дубровина Татьяна Ивановна, руководитель нашего хора «Славяночка» Ивановка. Очень приятно. Скажите, пожалуйста, что можете пожелать нашему народу в праздник Новруза? Ну, можно только на русском. Сказали, я уже второй раз, да, первый раз были в гостях, но второй раз уже здесь участвуем. Что пожелаете нашему народу, в День Новруза молодым, что желаете? Ну, так как мы уже все вместе, все праздники у нас как бы совместные, мы уже как бы дружим, да, все вместе. Поэтому ваш народ поздравляем с праздником Новруз Байрам, здоровья крепкого, радости, улыбок. Всего хорошего. Bütün xalqımızı bayram münasibəti ilə ürəkdən təbrik edir. Hamımıza can sağlığı arz edirəm. Bütün Azərbaycan xalqını torpaq çərşənbəsini təbrik edirəm. Şükür olsun ki, bugün biz bayramımızı azad Azərbaycanda keçiririk. Bu bizim ən böyük xəyallarımız idi. Bugün Şuşalı, Qarabağlı,
bayramlar keçiririk. İnşallah o gün olsun ki bayramlarımızı Xankəndində qeyd edirik. Bayramınızı təbrik edirəm. Bayramınız mübarək olsun. Bugün axırıncı çərşənbədir, il axır çərşənbəsi, torpaq çərşənbəsidir. Bu torpaqlarımız daima azad olsun, bütöv olsun. Allah Azərbaycan xalqının canını sağ eləsin. Həmişə bayraqlarımız yüksəklikdə dalğalansın. Bu bahar bizə daha da böyük sevinclər, xoşbəxtlik, saadət gətsin. Xalqımız daima azad, firavan yaşasın. Bayramınızı təbrik edirəm, bayramınız mübarək. Siz izləyicilər, əlbəttə ki, Novruz bayramının gözü tonqaldır. Yəni Novruz bayramının gözü şəkər, bura paxlavadır. Bu milli bayramımızdır. Tonqal yandırır. Bu böyük gözəllikdir. İnsanlar sağ ol, var olsun Azərbaycan xalqı, var olsun millətimiz. Məsul Məhmədov, Minkəkənd Ümumi Orta Məktəbin direktoru. Mən bugünkü bayram gününə münasibət ilə bütün Azərbaycan xalqını təbrik edirəm. Süfrələrimiz bugün gördüyünüz kimi həmişə bolluq olsun. Bayramımız mübarək olsun. Xəlilov Ələsiyər Ağaxəlilovlu. Baskal qəsəbəsinin sakiniyəm. Kələkükə məhləsində bizim kükənin adı Qəlibgah olubdur. Qəlibgah məhləsindənəm. Mən göz açanı bu sənəti öz evimizdə görmüşəm, atamdan öyrənmişəm. Yəni, dədə-babadan qalan bir sənətdir. Bəli, dədə-babadan qalan bir sənətdir. İndi hal-hazırda siz çox sağ olun ki, mənə ustad ediniz. Mən özümü usta hesab eləmərəm. Çünki ustalar gedib. İndi az çox, bunlar toxunub ağ formada olur, biz bunun boyağı ilə məşğuluq, biz ailəvi işləyirik. Rəng-bərəng rəsimlər edilmişsiniz? Bəli, bəli, rəng, bəli, butalardır. Xaricdən gələn vətəndaşlar sizə çox mu müraciət edirlər ki, Kəlağa ilə bağlı alırlar mı? Bəli, alanı da olur, ancaq öz xalqımız, Azərbaycan millətimiz, özümüz daha ona uyğunuq da, öyrənmişik, ata-babadan görmüşük, alırlar. Əziz tamaşaçılar, bugünkü verilişimiz sona çatır, sağ ol, salamat qalın.